Sumqayıt şəhərində abadlıq-quruculuq işləri çərçivəsində küçələr də təmir olunur. Buna misal olaraq Məzahir Abdullayev küçəsini göstərmək olar. Küçə boyunca ağaclar budanıb, səki daşları düzülüb, asfalt qatı isə frezlənib. Bildirək ki, təkcə ötən il ərzində Sumqayıtda 8 mikrorayon, 12 məhəllənin ərazisində 254 min kvadrat metrədək asfalt örtüyü döşənib. 13 min kvadrat metrdən çox asfalt örtüyü cari təmir edilib. 80 min paqonometr bordür rənglənib.